Oğlum, Allah şahiddir ki, mənim üçün sənlə Muxtarın heç bir fərqi yoxdur. Sənin qəmin anan da o mənim və qardaşın Muxtarın qəmidir. Gəlməmişəm deyəm ki, qəm çəkməyəsən, dözümsüzlük eləməyəsən. Övlad və ailənin qəmi çox ağırdır. Biz hamımız ölüm növbəsinə durmuşuq. Həzrəti Əzrail heç kimə güzəşt eləmir. Ananı eşidirsənsə, icazə vermə ki, bu ağır dərd səni ev dustağı eləyib, belini qırsın, düşmənini sevindirsin. Kəş ki, sizin Banu saraydan getməyə bu qədər tələsməzdi. Mən ondan sarayda qalsın deyə çox söhbət elədim. Sanki sarayın daş divarları iynə ilə dolu idi, ona əziyyət verirdi. Sən demə əcəl qurdu pusquda durub onu qorxudurmuş. Mən gəlmişəm ki, sizlə birgə gözyaşı töküm, özümə təskinlik verim. Şirindən Heydarın dağı bizim hamımızı matəmə bürüyüb. Bilirəm, sizin dərdiniz daha ağırdır. Şirin bizim gec əldə eləyib, tez itirdiyimiz bir gövhərdir. Hicran oduna yanmaq da eşqin sirlərindən biridir. Şirin saraydan qaçdı ki, ürəyi istədiyi yerə çatsın. Ehey, İranlı Şahbanu, boxçanı bağla. Bundan sonra cahil ərəb əyyanlarının İranlıları təhqir elədiyi Kufə şəhərinin sarayında yaşayacaqsan. Necə yəni? Yəni ki, bundan sonra Muxtarın qiyam başçıları və qiyam iştirakçılarının hamısı öz əhli əyali ilə Kufə sarayında sakin olacaqlar. Bu, əmir Muxtarın əmridir. Uşaq olmusan ki, yan?
Doğrudan sevinirsən? Mən çox sevinirəm, Şirin Banu. O qədər sevinirəm ki, ürəyim istəyir elə car çəkib qışqırım ki, səsim paxıl irqçi ərəblərin qulağına çatsın. Neçə illərdir ki, cahil irqçi ərəblər bizi təhqir eləyirlər. İndi isə bizim meydanda çapmaq vaxtımızdır. Niyə üz gözünü turşutdun, Şirincan? Kiyan, sən kin-kudurətlə İran və ərəb irqçiliyinlə danışanda məni qorxudursan. Sən əlinin şiyəsisən. Əlinin davamçısı tayfa və irqçilik təəssübkeşi olmaz. Bilirəm, Şirin. İnan ki, özümdən asılı deyil. Bu neçə illərdəki əzab-əziyyət, təhqir və hörmətsizliklər məni məcbur eləyib ki, bu sevincimi biruzə verim. Və uşaqlar kimi sevindiyimdən qanat çalım ki, bu əsirlik sona çatdı. Daha azadlıq və sevinç fərəh dövrüdür. Qalx, tez bir vaxtda evimizi dəyişməliyik. Qadınların çoxunun arzusudur ki, saray kimi evlər olsun. Bəlkə də inanmayacaqsan ki, yan. Mən səmimiyyətlə dolu evimizi sarayla dəyişməyə hazır deyiləm. Bizim sarayda nə işimiz var? Şirin, qiyamın məsləhəti buna hökm eləyir. Biz bir müddət sarayda yaşamağa məcburuq. Nə məsləhət, qiyam? Siz iddia edirsiniz ki, qiyamınız əlinin yaşayış tərzi kimidir. Əli sarayda yaşayırdı. Niyə qarışıqlıq salırsan, Şirin? Biz ki, sarayda həmişəli qalmaq istəmirik. Qiyamın düşmənləri və fitnəkarlar qiyamı məhv eləmək fikrinə düşüblər. İbrahim və qoşununun getməsi ilə Kufə qiyam əhlindən tamamilə boşalıb. Casuslar da xəbər veriblər ki, Şimir və Şəbəs kimi kaftarlar qiyamın başçılarının evinə hücum eləyib, əhli əyallarını girov götürərək qiyamı təslim olmağa vadar eləmək istəyirlər. Mən sənlə nə eşq əhdi bağlamışam ki, ya? Allaha and olsun, əgər canımı istəsə nəsir gəmərəm. Kaş Muxtar düşmənin fitnəsindən qorunmaq üçün ayrı bir çarə düşünərdi. Mən saraydansa cəhənnəmə razıyam. Şirinin qatili. Şirinin qatili. Şirinin qatili mənəm. Mən balaca Heydərimi öldürmüşəm. Vay, Allah sağlasın. Yazıq ağlını itirib. Boş-boş danışma, Nariyə. Bu necə ürəyi yanmaqdır? Pis söz demədim ki, Doğməcan. Özün görürsən ki, yazığın başına hava gəlib. Mənim kin-kudurətim Şirin və Heydərimin ölümünə səbəb oldu. Niyə Hərmələni öldürməyə israr eləyirdin? Bədbəxt, bədbəxt, bədbəxt. Sakit ol, Kiyan. Sən öz vəzifənə əməl eləmsən. Niyə özünü müqəssir hesab eləyirsən? Biz yolu səhv getmişik, xanım. Biz? Yəni, kimlər? Yəni, bütün o kəslər ki, Hüseynin intiqamı bəhanəsi ilə hökumət iddiasına düşüblər. Deməli, məlum oldu ki, bütün şəhidlərin qanı Muxtarın boynundadır. Mənim Muxtarla işim yoxdur. Mən öz yaxamdan yapışmışam. Mənim bugünkü müsibətim öz əməlimin cəzasıdır. Sirat-əl-müstəqimdən azmağımın nəticəsi. Sən Muxtardan ayrılmaq istəyirsən? İstəyirəm daxilimdəki şeytanla ayrılım. Kiyanın istifa xəbəri Muxtarın belini bükəcək. Doğməcan, bu xəbəri Muxtara verməyin zəhməti sənin boynuna düşür. Əslində Muxtar çox şad və xürrəm olmalıdır. O İranlılarla dostluğuna görə az zərər görməyib. Dalınca da çox sözlər deyirlər. Kiyan getsə, ərəbin böyükləri Muxtarın hökuməti ilə barışarlar. Sən nə vaxt İranlılarla düşmənçilikdən əl çəkəcəksən, Nariyə? Kiyan və Muxtar cavanlıqlarından möhkəm dost, silahdaş olublar. Bir-birinin ayrılığına dözə bilməzlər. Özün eşitdin ki, Doğməcan, o Muxtarı müqəssir hesab edir.
Xəcalət çəkməsəydi, arvad uşağının qanını da muxtarın boynuna atardı. Əstağfurullah de, Nariyə. Kiyan sinəsi dağlıdır. Xəstədir, qızdırmalıdır. Əgər mənası söz danışıbsa, yəqin ki, özündən asılı olmayıb. Ay, avam. Nə oldu, Doma? Kiyan nə vəziyyətdədir? Kiyan ağır zərbə alıb. Bu tezliklə özünə gəlməsinə ümid bəsləmə. Kiyan uşaq deyildi ama. Bu ömrü boyu cihad eləyib, rüzgarın isti soyuğunu dadıb. Aşuranı dərk eləyən görən bu müsibətə qələbə çalmalıdır. Bu çox çəkər oğlum. Gərək bir müddət tənhalıqda qalsın ki, bu müsibət ona asan gəlsin. Muxtar, sənin əziz Kiyanın istifa eləyib. Səninlə həmkarlıq eləmək istəmir. Niyə? Aydındır niyə. Kiyan arvad uşaq müsibəti görsün, muxtar görməsin. Axı, bu necə hökm yürütməkdir? Həqiqət acıdır, muxtar. Bəs Kiyanın sənə arxa çevirib istifa verməsinin səbəbi nədir? Onun arvad uşağını muxtar öldürüb, ya Hərmələ? Əgər fikrində bir şey yoxdursa, özünü kənara çəkməkdənsə, Hərmələnin qanına somalıdır. Kəs səsini! Zəhərli dilin həmişə anası ölmüş Kiyanı sancıb. Nə vaxta qədər bu cahilanə düşmənçiliyini davam etdirəcəksən? Mən əminəm ki, bugün Kiyanın mənə arxa çevirməsi sənin illərlə kininin nəticəsidir. Kiyan nə üçün muxtarın yanında olmalıdır? Bir halda ki, daim onun ailəsindən təhqir və töhmət eşidir. Muxtar, Sirat körpüsündə yaxanı buraxmayacağım. Eşidirsən ömrə? Padişah taxtına çıxandan sonra adama zor deyir. Mən sənin ürəyində arvad uşağının və qohum əqrəbənin məhəbbətinin olmasına şübhə edirəm. Atam və qardaşın İranlıların fillərinin ayağı altında öldülər. Özünü görməməzliyə vurmusan. Olmusan İranlıların yaxası dağlı aşığı. Sən ki İranlılar üçün hər şey eləmisən. Onda taxt tacını da Kiyana ver, gör necə asanlıqla arvad uşağının qəmini unudacaq. Allahdan qorxmasaydım, bu arvadı bir dəfəlik boşayardım. Oğlum, səbirsizlik edib yaxşılıqlarını itirmə. Sənin kimi kişilərdə gərək Əyyub peyğəmbərin səbri olsun. Sən bir sözdə ömrə. Kiyanın nicatına ümid var. Muxtar. Kiyan səndən rəqabətdə məqlub olub. Məndən rəqabətdə? Bəli, səndən rəqabətdə. O çətin və qorxulu məhrumiyyətlərlə özünü qiyamın ən güclü şəxsi kimi tanıtmaq istəyib. Hərmələ ilə döyüşdə məqlub olub. Arvad uşağını itirəndən sonra o özünü də itirir. O sənə və qiyamın hədəflərinə şübhə eləyib. Muxtarın qiyam barəsində yolunu azdığına düşünür. Bu düzgün müqayisə deyil, Ömrə. Əgər Kiyan mübarizə yolundan uzaqlaşıb Allah xatırına qılın çəkmirsə, muxtarın günahı nədir? Gərək ona kömək eləyəsən, muxtar. Elə bil ki, Kiyanın dərdi qiyam dövlətinin dərdidir. Təcili olaraq əlac edilməlidir. Zəhmət çəkmisiz, əmir. Mən muxtaram, Kiyan. Qürbət və tənhalıq illərinin dostuyam. Qəlblərimiz əli eşqi ilə bir-birinə düyünlənib. Əli məqamında istər əmir ol, istərsə əsir, istər şah ol, istərsə də qəda. Bircə şərti var, o da ona olan eşqdir. Sənin üçün çox darıxmışdım. Xoş gəlmisən, Muxtar.
Narahat olmuyorsan vəfasız dost. Muxtar və Kiyan olsalar da olmasalar da əlinin yolu yaşayacaq. Nə vaxta qədər qara geyib təziyə tutaraq bizdən uzaqlaşacaqsan? Mən bilmirəm, Muxtar. Mən nə Şirinə yaxşı ər oldum, nə də Heydərimə yaxşı ata. Həyatım başdan başa səfər idi ya da təhlükə. Kaş heç olmasa bir dəfə Şirin məndən gileylən idi. O mənə görə evdə dustaq oldu, amma heç vaxt şikayətlənmirdi. Buna görə yanıram ki, Şirinlə Heydərim qərib öldülər. Hətta onların son nalə səsini heç kim eşitmədi. Kaş Hərmələ məni öldürəydi. Günahlarımın cəzasını özüm çəkməliydim. Arvad uşağımın qanı mənim boynumdadır. Çünki mən intiqam həvəsindəydim. Yolun haqq niyyətinə bir həddə şək eləmək yaxşıdır ki, küfrə çəkməsin. Sənin əhl-i beytin Hüseynin əhl-i beytindən daha qəribidir. Sənə olunan zülm, Mevlamız Hüseynə olunan zülmün müqabilində dağın qarşısında saman kimidir. Bu yolda hər kim ona daha yaxın olsa, bəla badəsindən daha çox içəcək. Allaha and olsun, zülm və cəfa çəkdiyimiz bütün bu illər ərzində bir dəfə sənə qibdə eləmişəmsə, o da budur. Sən arvad uşaq dağı gördün, amma Muxtar görmədi. Hal-hazırda hamımızdan çox Hüseynə sən yaxınsan, sən. Ürəyin necə gəlir? Ürəyin necə gəlir ki, yolunu dəyişəsən insafsız? Ağlayırsan Ömrə? Yox, mən ağlamıram. Onda yanaqlarında yuvarlananlar soğanın təsirindəndir? Duzsuz. Bəzən dad duzsuzluqdadır. Yoxsa sarayı tərk eləmək sənin üçün çətindir, hə? Özün bilirsən ki, mən uşaqlığımdan bu sarayda böyümüşəm. Mənim üçün saraydan əl üzmək çətin olsaydı, Muxtarın arvadı olmazdım. Çox kəsərli cavabdır. Soruşa bilərəm, xanım nə üçün narahatdır? Narahatam, Muxtar. Zərbiyə görə narahatam. Saraya onunla gəldim, onsuz gedirəm. Allah ona rəhmət eləsin. Əgər sağ olsaydı, bu vaxtacan gedib gəlməkdən qapının cəftəsini qırmışdı. Hey donquldanırdı, tələs dayı qurban. Tələs, dəvənin üstünə kəcavə qoymuşam. Yazıq heyvan yoruldu, əldən düşdü. Biraz tez ol. Allah rəhmət eləsin. Zərbi nökər deyildi, gövhər idi. Mənim üçün anadan da əziz bir dayə idi. Mənim üçünsə o sanki çoban yastıq ətri idi. Arxın şırıltılı səsi idi. Haqq quyusunun səsi. Sümbülə dəyən küləyin avazı idi. Zərbi, Ləfqanın yandırıcı günü başıma vurmasın deyə qollu budaqlı, nəhəng bir ağacın minnətsiz kölgəsinə həmişə pənah apardığım bir qardaş idi. Onun üstünə nə qədər qışqırsam da bir dəfə də olsun üzünü turşutduğunu görmədim. Ləfqanın gecələri çaqqal ulartısı. İtlərin səsləri ilə zərbisiz çox qorxuludu. Siz, hörmətli xanımlar, elə bir ailələrin çırağı və gözüsüz ki, daim zəhmət keşərlərinizin alnından damla-damla tər axıb. Elə kişilər ki, zərurət ucbatından
öz işlərindən əl çəkərək, əllərinə qılınc götürüblər ki, şərəf, din və namuslarını müdafiə eləsinlər. Küfə quldurlarının qəlbimizə saldığı qorxu və dəhşət bizi məcbur elədi ki, bir müddət bu cansıxıcı sarayda qonaq olaq. Əksəriyyətinizin bundan əziyyət çəkdiyindən xəbərimiz var. Sarayda yaşamaq sizin üçün çox çətin idi. Mərhumə rəhmətli Şirin Banu, sadə həyat tərzini sevənlərə açıq aydın bir nümunə idi. Onun saray əhval ruhiyyəsində yaşamağa taqəti yox idi. Kaş ki, bir neçə gündə səbir eləyərdi və bizi öz matəminə qərq eləməzdi. Bilmək olar neçə vaxtı güzgüyə baxmırsan? Necə məyər? Getdikcə saç saqqalının rəngi dişlərinin rənginə düşür. Səncə bu nəyin əlamətidir? Bu onun əlamətidir ki, sən azğın bir qüdrət adının cilovunu əlinə almışsan. Sən qüdrətə hakimsən. Qüdrət sənə yox. Böyük kişilər ağır yüklərin altında bellərini bükməzlər. Amma saçlarını ağardarlar. Sən ədalətin dərdini çəkirsən. Muxtar, özünə zülm eləmə. Bir az da olsa özünü düşün. Ədalətlə hökumət eləmək, boynunu iti qılıncın altına uzatmaq deməkdir. Kiçik bir səhv eləsən, şah damarın kəsilər. Hökumətin işində nə qədər irəliyirəmsə, əlinin məzlumiyyəti mənə daha çox aydın olur. Əlinin zülm və qəmini dərk eləmək öldürücüdür. Bunun ən az təsiri saç ağartmaqdır. İndi ki Allahın lütfi ilə quldurlar məhv edilib, təhlükə sovuşub və təhlükəsizlik bərqərar olub, yaxşı olar ki, siz də öz sadə və səfalı evinizə qayıdın. Taxçalarınızın toz qubarını və künc bucaqlardakı hörümçək torlarını təmizləyin. Toyuq cələr, ördəklər və bağ-bağçalar sizin toxum və suyunuzun intizarındadırlar. Gedin və evlərinizi sevgi və məhəbbətlə doldurun. Əmir Muxtar şəxsən özü sizdən sarayı tərk eləməyinizi istəyəcəkdi. Amma mən isə ondan qabağa düşərək sizə onun sözünü dedim. Allah bilir ki, nə mən, nə Muxtar, nə də sizin ərləriniz heç biri qiyamdan irs aparmaq üçün vuruşmamışıq. Məcburi olmasa, sarayda yaşamaq bizim üçün uyğun gəlməyən yamaq kimidir və bizim ədalət tələb eləyən qiyamımızı bədnam eləyir. Allah amanında. Afərin Əbdürrahman. Sağ ol ki, bizim əziyyətimizi çəkib yükümüzü yüngülləşdirmişsən. Bizi yalançı adlandıran boşboğazlar qiyamımızı təhqir eləyir, dövlətimizi qəsbkar adlandırırlar. Ədalətli olmağımız onları qorxudur. Ədalət tələb eləməyin dəlillərindən biri odur ki, bir hökumətin imkanlı şəxsləri də digər adamlar kimi yaşasınlar. Heyf, sanki yuxu və xəyal idi. Yenə də peyin və təzə ilə dolu tövlələrə qayıtmalıyıq. Hazır sarayda yaşayırdıq da. Narahat olma, bacı. Nə qədər ki, küfədə şümür, xuli və hərmələ kimlər var, ürəyimə damıb ki, yenə də bu beşdə qonaq olacaq. Allah ağzından eşitsin, bacı. Amin. Bir kefsən ömrə. Sənin üçün toy bayram olmalıdır. Ümmü Sabitin acı dillərindən xilas olursan. Muxtara görə nigaranam Rahilə. O pərişandı, vəziyyəti yaxşı deyil. Sən heç narahat olma. Bizim üçün ərlərimizin ancaq adı qalıb.
Ürəyim İbrahimin ətri ilə dolu olan yuvamız üçün çox darxıb. Məni görməyə gələrsən Ömrə. Ömür aman versə mütləq. Nə yaxşı. Rahat olduq. Allah atana rəhmət eləsin Muxtar. Nə yaxşı ki, bizi bu zindandan azad elədi. Uşaqların zığzığını eşitməkdən, təkəbbürlü üzlər görməkdən bezdim. Görməmiş dikbaşların sürüsü ilə bir süfrədə oturmaqdan az qala öldüm. Dəhşətdir. Heç yer adamın öz evi kimi ola bilməz. Əbu Müflis, Zübeyri xəlifəsinə yaz. Biz xəlifənin əmrlərinə tabiyyik. Eşitmişik ki, Bəni Üməyyə Hicaza qoşun çəkib. Allah evini müdafiə eləmək hər bir müsəlmanın borcudur. Yaz ki, əgər bizim köməyimizə ehtiyacları olsa, desinlər, çəkinməsinlər. Allah qoşunu cihada hazırdır. Oldu əmir. Biz xəlifənin əmrlərinə tabiyyik. Eşitmişik ki, Bəni Üməyyə Hicaza qoşun çəkib. Allahın evini müdafiə eləmək hər bir müsəlmanın borcudur. Əgər bizim köməyimizə ehtiyacınız olsa, çəkinməyin. Allah qoşunu həmişə cihada hazırdır. Vəssalam, Muxtar İbn Əbu Ubeyd Səqəfi. Məlun bizi tovlayıb azdırmaq istəyir. Bu quyruqlu və buynuzlu ağ yalandı. Bu eşitdikləriniz boş sözlərdir. Bizim məmurumuz da vuruşub. Onu Kufədə qovub. Rüsvay eləyib özü də məktubda bizə itaət eləməklə dam vurur. Alçaq xənnas. Elə məktub yazıb ki, elə bil ki, biz canınızdan uzaq, ulağıq. İraqın it yiyən ərəblərinin bu qədər təhqirlərinə nə cavab verək? Məncə Muxtarın sazişkarlıq siyasətinin arxasında bir hoqqa gizlənib. Cəfər, şübhən olmasın. Muxtar istəyir ki, bu məktubları ilə özünü ürəyə yanan göstərməklə bizim qəzəbimizdən uzaqlaşsın və arxayınlıqla Mosulun fəthi ilə məşğul olsun. Hə, sən əmin ol ki, o, Mərcanənin oğluna qalib gəlsə, qılıncı bizim əleyhimizə qaldıracaq. Afərin. Cəsarət olmasın, qardaş. Siz ki, Muxtarın hiyləsindən agahsız. Bəs niyə qarşısını almırsınız? Hal-hazırda məsləhət deyil onunla pəncə-pəncəyə çıxaq, Cəfər. Hələ xüsusda ki, o Əməvilərin əleyhinə qalxıb. İbn-i Ziyadın şərrini dəf eləmək bütün müsəlmanların xeyrinədir. Hələ də fərasət ilə və siyasət ilə bu qolçomaq düşməni ram eləmək mümkündür. Al, Məhzumi, bu sənin imarət hökmündür. Bula 30 min dilsiz ağısız sikkə. Az məbləğ deyil. Bu məbləğə ən azı Kəbənin tam yarısını qızıla bürümək olar ki, bu da mənim çoxdankı arzumdur. Amma nə eləyim ki, Kufəyə yiyələnmək Kəbəni qızıla bürüməkdən də vacibdir. Muxtarın iddiasına əsasən ki, bizə itaət eləməyini yazıb, gərək Kufəni sənə təslim eləsin. Təslim eləməsə necə?
Onda bu kızıllarla koşun yık ve şerrinden xilas ol. Bax, bax gör necə parıldayırlar. Sən bu qızıllarla bütün aləmin gözünü kör eləyə bilərsən. Sizcə bu mümkündür mü? Qızılla hər kəsin əl qolunu bağlamaq olur müsəlman. Əcəb qanmaz adamsan. Alınmasa ulağının başını Bəsrəyə tərəf çevir. Cəfər. Sən əminsən ki, Ömər İbni Əbdürrəhman Məğzumi bu meydanın adamıdır? Hələ yola düşməmiş, özünü isladıb. Xəcalətliyəm, qardaş. Qəbul eləyin ki, iri və boğazda qalan tikədi, özünü itirməyə haqqı var. Mən onu düzəldərəm. Bilirsən, mənim ürəyim bu qızıllara yanır, Cəfər. Qorxuram, bunları haram eləyər. Hər halda, mən sənin seçiminə etibar edirəm, Cəfər. Yalnız bu qızılları nə qədər ki peşman olmamışam, gözümün önündən götürün aparın. Bu da yeni əmirin qiyməti. Nə qədərdir? 70 min dinar. Oo! Sizcə çox deyil? Təqribən Zübeyrin oğlunun yeni vilayət başçısına verdiyi məbləğdən iki dəfə çoxdur. Çarə yoxdur. Ümidvaram, yeni vilayət başçısı bu məbləği görməklə vəsvəsə olub Kufə imarəti fikrindən əl çəksin. Qəbul eləməsə necə? Qəbul eləməsə. Onda məcburuq ki, güc tətbiq eləyək. Bəlkə də muxtarın elçisidir. İki dəvə və bir süvari. Muxtarın tərəfindən olması mümkün deyil. Nə üçün, əmir? Muxtar öz başınalıq eləyib küfəni təhvil vermək istəməsə, bir qasid də göndərməsi kifayətdir. Əgər xəlifəyə itayət eləyib əhdinə vəfa eləsə, qayda qanuna görə bizi qarşılamaq üçün dəbdəbəli və təmtəraqlı karvan göndərməlidir. Bu heç karvana bənzəmir. Kimsən? Muxtarın məmuru. Onda qanını tökmək vacibdir. Niyə? Çünki muxtarın məmurusan. Muxtarın məmuru olmaq cinayətdir? Muxtar və dövləti əcəmiləri himayə etməkdə günahlandırılır. Dəvələrinin yükü nədir? Qızıl. Qızıl? Bəli. Düz 70 min dinar.
Yəqin ki, muxtarın və dövlətinin daşını sinələrinə vuran əcəmlərin məvacibidir. Xeyr. Kufənin yeni rəhbərinin qiymətidir. Səhv eləmirəmsə, bu işdə nəsə bir sirr var. Yol kəsənləri öldürmək istəmirsiniz? Nəyə görə? Aha, gözlərin qorxusuzsaz kufəllər bizi rahat qəbul eləyərlər. Bir neçə qulduru öldürməklə kufəllər bizim qüdrətimizə aşiq olmazlar. Ələl xüsus ki, kufə cəmaatının qılıncı ağlından daha yaxşı işləyir. Göydən düşmə xəzinənin bərəkətinə görə canını bağışlayıb onun atını və dəvələrini aparacaq. Bədənin qaşınır? Bu xəzinə ilə incə belli bir kəniz alarıq ki, bədənimizi qaşıyar. Deməli, başın bədəninə ağırlıq eləyib. Yaxşı zarafat elədin, duzsuz. Deyəsən, sizə istiyotumuzun acılığını göstərməli olacam. Əgər dəvələrin yükünə əl vursaz, qanınız öz boynunuzadır. Dişləyin, baxın, görək nə qədər acıdır. Yaman möcüzəlidir, mərəkədir. Hı-hı. Bizim gözlərimizin qarşısındakı bu mərəkənin hikməti var. Nə hikmət, əmir? İnanmıram ki, muxtar kufəni təslim eləmək istəsin. Bu xəlifənin mənə verdiyi puldan iki dəfə artıqdır. Amma gərək dəli olam ki, Kufə hökumətinin kürsüsünü 70 min dinara satam. İxtiyar sahibisiz, satmaya da bilərsiz. Satmasam nə edəcəksən? Mən məmur və məzuram. Satmasaz gərək muxtarla döyüşəsiz. Əgər istəsəz, qoşununu uzaqdan izləyə bilərsiz. Hamısı elə cəngavərlərdir ki, mənim kimlər onların qarşısında heç nədir. Demədim ki, bu mərəkənin arxasında bir hikmət var. Görünür, muxtarla alış-veriş eləməkdən başqa çarəm yoxdur. Şirsən ya çaqqal? Çaqqal olmağımı gözləyirdiniz? Əlbəttə ki, şirəm. Əvvəlcə razılaşmaq istəmirdi. Amma qərarımıza əsasən qoşunun qaraltısını ona göstərən kimi qorxudan rəngi qaçdı. Bu bizim atdığımız sonuncu ox idi. İbn Zübeyr bizim qərarımızdan xəbər tutsa, bizim Məkkəyə münasibətimiz alt-üst olar. Əvvəl-axır bu xəbər ona çatacaq. Ümidvaram ki, bu xəbər Zübeyrin oğluna çatana qədər İbrahim İbn Ziyadın məsələsini bitirəcək. Məncə sən bu 70 min dilsiz ağızsız dinarı İbrahimin qoşununa xərcləsəydin, daha tez nəticə əldə eləyərdin. İbrahim dinar istəmir Zahidə. Zaman istəyir.
Xoş xəbər olasan, qardaş. Xoş xəbərəm. Nəsibeynin başçısı məktubu görən kimi öpüb gözünün üstünə qoydu və təslim əlaməti olaraq əllərini qaldırdı. İndi qarşınıza gəlib ki, beyyət eləsin. Bir illik xəracını da peşkəş gətirib. Hardadır? Bu qayaların arxasında. Tez gəldim ki, xəbər verim. Yəbnə Loğayd. Bəli, əmir. Siz burada qalın. Bu hardasa qoşunun dincəlməsi üçün bir bəhanədir. Mən başçını görməyə gedirəm. Oldu, əmir. Xoş əhval olmusan, qardaş. Özü də necə? Çox xoş halam. Bugün başa düşmüşəm ki, Malik Əşdərin oğlu olmaq necə böyük sərvət və nemətdir. Qəbrin nurla dolsun, Malik. Başçı rəhmətli atamızın adını eşidən kimi az qala ayaqlarıma düşüb səcdə eləyəcəkdi. Malikin mirası onun abr-həyasıdır. Malikin abr-həyası əlinin məhəbbətidir. Dua ilə biz də layiqli övladlar olaq və onu biabr eləməyək. Salam əleyküm və rəhmətullahi və bərəkətuh. Əleyküm əssalam, əhlən və səhlən. Əhsən bu təvazu və sadəliyə. Bizə qonaq olmağınız bizim üçün fəxr və başucalığıdır. Sizin qarşınızda əsil nəsəbdən danışmaq təhqirdir. Mərhum atanız bütün aləmin fəxri idi. Əgər günəş belə Malikin adını eşidəndə baş əyməsə, ədəbsizliyə eləyib. Biz bir ovuc dəyərsiz torpağıq. Bu töhvə Nəsibeyn əhalisi tərəfindən göndərilən dəyərsiz bir töhvədir. İllik xərajdır ki, bundan əvvəl Şamın hökumətinə təslim olunardı. Ümid eləyirik ki, qəbul edəsiz və bizim xəcalətimizə səbəb olmayasız. Sağ olun, cənab başçı. Çox sağ olun. Əmir, İbrahim İbn Malik Əşdər 3000-ə yaxın İraq qoşunu ilə Nəsibeyn şəhərinə çatıb. Şəhərin hakimi onunla bəyyət eləyib və söz verib ki, xərac və qoşunun azqı və qidasını təmin eləyəcək. Gözləyərdin, yol yorğunluğumuz çıxsın. Sonra nəxəyinin divoğlundan xəbər verərdin. Qurbanın olum, özünüz nökərinizə öyrətmişsiniz ki, döyüş xəbərləri sübh namazı kimidir. Gecikdirsən qəzayı gedər. Bu misal bizim fəzilətimizdəndir? Bəli, əmir. Bu sizin mübarək kəlamlarınızdandır. Əcəb. Laf yaxşı. Əşairin əmir və başçılarına xəbər verin, məsləhətləşmək və nahar üçün gəlsinlər. Oldu, əmir. Oh. Yenə hardasa? Yoxsa məbadə dəvə kabusunu düşünürsən, ha? İnan mənə, eşidəndə halım qarışır. Dəvənin yatmaq yerinə əşdərin qalxmağını düşünürəm. Muxtar, əşdərin oğlu olmadan belə çox çətin rəqibdir. Gör-bə-gör Yezidin əmri ilə Muxtarı zindandan azad eləyəndə bildim ki, belə bir gündə bunun əvəzini mütləq ödəməliyəm. Əşdərin adı kifayətdir ki, hər cəngavər qorxudan titrəsin və özünü itirsin.
Əşdərin oğlu, atası Malik Əşdərin adı ilə məşhurlaşıb. Amma Ziyadın oğlu alaq otu kimi yerdən çıxmayıb. Bir vaxtlar var idi ki, Əmraz gərək Ziyadın oğlunun yanında siyasət dərsini məşq edəydi. Əmir, Şamlılar Nəsibəyinə çatıblar və mənzillərdən birində düşərgə salıblar. Hı-hı. Sayları təqribən 20 min nəfərdir. Mərcanənin oğlundan nə xəbər? O da gəlib. Şaya yayıblar ki, oturaq eləyən kimi əcəmlər və bidinlərlə cihad niyyəti ilə qüsl eləyib. Get, get keşikçilərin yanına, onlara tapşır ki, Mərcanənin oğlunun xəbərlərini tez-tez məlumat versinlər. Hətta nəfəs çəkməsini də. Oldu, Əmir. Eşitdin İbn-i Lüğəyd. Məlun müstəhəb əməlləri Şamların oyunu eləyib. Hə, bu Əbu Süfyan ailəsinin zatı xislətidir. Siffeyində də elə bu hoqqalarla əlinin qoşununu iflic elədilər. Çox təhlükəli tələdir. Şiyə o qədər tələyə düşüb ki, tələni necə qırmağı öyrənib. Aman cahilliyin görünməz yaralarından. Əşdər və tayfası İraqının məşhur qəbilələrindəndir. İraqlıların gözündə Malik Əşdər həmişə şah olub və oğlu da şahzadə. Görəsən, necə oldu ki, muxtarla beyyəti qəbul elədi? Eşitmişəm, muxtar rəhbərliyini ikrah hissi ilə qəbul eləyib. Mən də eşitmişəm, Əşdərin oğlu şiələrin əmir və başçısı olmaq istəyirmiş. Muxtarın onu hansı ilə ilə xamladığını Allah bilir. Nəsə bir fikriniz var? Gərək Əşdərin oğluna dörd tərəfdən hücum eləyək. Bir tərəfdən damarlarındakı ərəb qanını coşduraq cəcəmlərlə birləşib. Digər tərəfdən də tayfabazlıq damarını. İraq şiyələrinə hakim olmaq Əşdərin oğlu və qəbiləsinə daha layiqdir. Nəinki əcəmlərə və səqəfilərə. Üçüncü tərəfdən Əşdərin oğlunun ordusunun döyüşməsi çox ehtimal olunur. İraqlıların çoxu Şamlıların qəniməti ümidi ilə meydana gəliblər. Aldığım xəbərə görə İraqlılar əvvəlki döyüşdə yaxşı qənimət əldə eləməyiblər. Dördüncü isə elə həmişəki kimi meydanda rəqib tələb eləməkdir. Sən döyüş ki, mən də döyüşəm. Bəs niyə narahatsız bir halda ki, hər tərəfi ölçüb biçmisiniz? Yəbnə Nümeyr, o müharibədən qorx ki, qalib gələcəyini düşünürsən. Ədalət və bərabərlik! Budur əlinin yolu. Burada nə olub? Deyəsən İbni Hürdür. Mıqqıllamağa öyrəşib. Hər gün bir bəhanə ilə qarışıqlıq salır. Bəs niyə bu vaxtacan mənə deməmsiz? Xəcalətliyəm, əmir. Sizi pərişan eləmək istəmirdim. Düşünürdük ki, ağlı başına gələr və adam olar. Qoşunumuzun sayı mühüm deyil, Yəbnə Lüğəyd. Əsas qoşunun niyyətidir. Mərcanənin oğlu bizim aramıza nifaq salmaq üçün o qədər tədbir görüb ki, heç öz qoşunu barədə bu qədər fikirləşməyib. Bir qurtdamış toxum bir ambarı xarab eləməyə qadirdir. İbn Hür kimilər həmin qurtdamış toxum kimidirlər. Ədalət və bərabərlik! Budur əlinin yolu! Ədalət və bərabərlik! Bu nə oyundu çıxardırsan, Yəbnə Hür? Nə həngamə, şahzadə? Mövlamızın bəyəndiyi hədəfi car çəkirik. Əlinin hədəfi onun sinəsi dağlı müridlərinə gizli deyil. Əli ədalətə başını fəda elədi. Əlinin iddiasız ardıcıllarına hansı zülmü xatırlatmağa gəlmisən? Hansı zülmü? Mən sayım, sən də yaz. Rahat minikləri, isti və yumşaq çadırları, yağlı tikələri və sərdarlarının polad zirehlərindən bir söz demirəm. Təkrit xəracından mənə və qəbiləmə yalnız 5000 dirhəm verdiniz və qalanını muxtara göndərdiniz. Bir söz demədik.
Nəsibeynin xəracından da bizə çatan siçan nəcis oldu. Budur əlinin ədaləti. Qorxu və təhlükəni biz dadaq, qənimətlərini isə muxtar və əzizləri. Döyüş qənimətləri müsəlmanların beytulmalına məxsusdur ki, ümmətin işlərinə xərclənməlidir. Daha bütün qənimət mənim, sənin və qoşunun arasında bölünməməlidir. Bu iddia və dəlillər əsassızdır, yalandır və puçdur. Bu ümmət bacarıqsız, aciz ümmət deyil ki, keçinəcəkləri üçün əsgərlərinin qənimətlərinə möhtac olsunlar. Yəbnəhür, bu qoşun canını dinar dirhəmə satmayıb ki, sənin dediyin kimi, siçan nəcisi qədər əmək haqqıya görə üzünü turşudub qalmaqal salsın, araya ayrılıq salsın. Qənimət tamahı ilə əlinə qılınc almışsansa, buyur! Yola çıxdı, xoş gəldin! Elə yerə get ki, siçan nəcisə vəzinə dəvə peyni verirlər. Mən dirhəm və dinara həris olan qılınc vuran istəmirəm. Bu son sözündür? Elə ilk sözüm də bu idi. Lap yaxşı. Hər kim eşşəyliyi qəbul eləyirsə, buyursun qalsın. Barmağını qulağına tıxasın və cıngırını çıxarmasın. Yəbnə işlər. Mən və qəbiləm gedirik ki, biz axmaq yerinə qoymayasız. Gedirik əmrinizdən haqqımızı tələb eləyək. Yaxşı olmazmı ki, əmir muxtara məktub yazıb baş verənləri şərh edəsiz? İftira eləyib getməsi əmri bədbinləşdirər. Muxtar o qədər zirəkdir ki, İbn Hür kimlərinə qulaq asacaq halda deyil. Amma bununla belə, məktub yazmaq əmrə tabi olmaq nişanəsidir. Ey Allah qoşunu! Mən İbn Hürrün mərəkəsindən başa düşdüm ki, sizin düşməniniz bərk qorxub. O istəyir bizim aramıza təfriqə salmaqla öz qorxusuna bir çarə qılsın. Əgər məni eşidirsinizsə, agah olun, səsləndirilən hər iki başlı şuar düşmənin hiləsidir. Bugün qənimət bəhanəsi ilə, sabahsa ərəb və əcəm. Tövsiyə eləyirəm ki, bir yerdə oturanda Süfeynin qəmli və acı hadisələrinə nəzər salasız. Biz ev eşiyimizi tərk eləməmişik ki, qənimət əldə eləyək. Elə bir məlhəmin ardınca gəlmişik ki, ürəyimizin yaralarını dərman eləsin. Fərat, gözyaşlarımızın şahididir. Biz, şəhid imamımızın qanının qisasını almaq üçün qalxmışıq.